Azər müəllim, az öncə də vurğuladığımız kimi neftin qiymətində bir eniş müşahidə olunurdu, amma yenidən dəyər qazanmağa başlayıb və 74-79 dollara qədər qalxa biləcəyi bildirilir. Sizin proqnozlarınız nələrdən ibarətdir? Proqnozlar ondan ibarətdir ki, keçən həftənin birinci günü biz qeyd etmişdik. Burada əsas diapazon 87-67 diapazon haqqında biz məlumatı vermişdik. Biz o zaman danışan vaxtda minimal qiymət 72 idi. Bundan sonra biz bazarın, yəni qiymətlərin 67 istiqamətində hərəkətini şahid olduq və hətta qiymət 67 dollara test edib 65-ə qədər də hətta düşdü. Amma bundan sonra dərhal yuxarı bir dəstək alındı, sıraiş baş verdi, qiymətin 73 dollara qədər qalxmasının şahidi olduq. Biz hal-hazırda, keçən həftə qeyd etdiyimiz kimi, hal-hazırda 67-87 diapazonundayıq. Orta müddətdə, yəni aşağı bir trend gedir, orta müddətdə, amma uzun müddətdə, yəni aylıq, həftəlik zaman intervallarında bu yenə korreksiya sayılır. Yəni, bu deməkdir ki, neftin bu korreksiya fazasından, yəni əks istiqamətdə, düşüş istiqamətində dönüş kombinasiyasını yaratması üçün hələ bir neçə həftə minimum, hətta bir ay, ay yarımda tələb oluna bilər. Hal-hazırda qiymətlər təxminən 72 üzərindədir. Yəni, Brent neftini biz əsas götürürük və deməli, artım trendinin, Brent neftinin artım trendinin bərpası üçün qiymət 78 dollarlara qədər qalxmalı minimum və bu səviyyələrin üzərində möhkəmlənməlidir. Əgər bu baş verərsə, biz yaxın zamanlarda, yaxın həftələrdə neftin qiymətində artım trendinin bərpasını yenidən görə bilərik. Əks halda hər hansı bir fundamental hadisə və xəbərin nəticəsində hər hansı bir force major hadisəsi baş verərsə və qiymət bir də 67 dollar istiqamətində hərəkət edib, 65, 66, 67 dollar səviyyəsində möhkəmlənə bilsə, o zaman biz daha dərin korreksiyanın şahidi ola bilərik. Bu zaman hətta 60-55 diapazonuna gedə bilərik. Amma hal-hazırda indiki bu saata olan vəziyyətə görə yaxın zamanlarda ola bilsin ki, qiymətdə, yəni biz 78-79 burada qeyd olunan kimi rəqəmlərini görə bildik. Azər müəllim, fundamental yanaşsaq, bugün neftdə təzyiqlər artıb. Ona görə də ötən həftə ərzində hətta bəzi markalardan olan qaraqızılda bir 10%-lik azalmanı biz müşahidə etdik. Bəs texniki baxımdan yanaşsaq, trend aşağıdır yoxsa yuxarı sizcə? Trend baxımından baxanda, yəni 87-65 dollar diapazonunu biz götürürsək, 15% yəni eniş olub, ümumiyyətlə götürürsək, yəni pikdən, yəni dibə qədər. Uzun periodlarda, yəni aylıq zaman intervallarında bu korreksiyadır. Amma gündəlik zaman intervalında bu bir trenddir. Yəni, böyük bir korreksiyanın daxilində olan bir impuls aşağı. Ona görə, yəni bunun aşağı, ən aşağı qiyməti 65 dollardır. 65-67 dollar diapazonundur ki, belə bir kombinasiya ola bilər ki, burada yaxın həftələrdə biz qiymətin misal üçün 80-ə qədər, 78-80, hətta 82-yə qədər yəni, inkişafını görə bilərik. Bundan sonra daha dərin korreksiyaların şahidi ola bilər ki, bu da artıq trendə çevrilə bilər. Amma yaxın zamanlarda, yəni OPEC-in qərarı da, yəni qənaətbəxş belə deyək, oldu. Yəni orada böyük bir artımlara gedilmədi. Və belə bir detal qeyd olundu ki, ola bilsin ki, Omikron ştamına, yəni virustan asılı olaraq OPEC plus formatına daxil olan ölkələr çevik qərarlar da qəbul edə bilərlər. Ola bilsin ki, yanvar ayında heç bir artımdan söhbət getməsin. Bir də burada belə bir detallar var ki, Amerikada hər həftənin 3-cü günü dərc olunan neft ehtiyatları ilə bağlı bütün məlumatlar, yəni tendensiya şəklində götürəndə, yəni neft ehtiyatlarının azalması trendə ilə qüvvədə qalır və tarixi minimumlardadır hal-hazırda Amerika Birləşmiş Ştatlarının neft ehtiyatları. Və bundan savayı keçən həftələrdə biz gördük ki, Joe Biden, yəni 50 milyon barəl strateji neft ehtiyatlarından da müəyyən qədər, yəni sıraiş, yəni intervensiya etdi bazarlara. Yəni bütün bu detalları nəzərə alsaq, yəni uzun müddətdə neftin yəni düşmə trendi yoxdur, amma qısa, yəni nisbətən qısa, yəni qısa yox, orta biz deyirik ona, həftəlik, gündəlik zaman intervallarında ola bilsin ki, daha dərin
yəni düşüşlərin də şahidi ola bilərik. Amma bu yenə deyirəm, bu kollektiv bir xarakter daşıyır və neftin qiyməti maliyyə aktivi olduğu üçün birbaşa fond indekslərinə bağlıdır. Yəni identik olaraq bütün hərəkətlər eyni zamanda da olmasa, yəni oxşar xarakteristika ilə davam edəcək. Əgər biz S&P 500-də güclü bir korreksiyanın şahidi olsaq aşağı, o zaman neftin qiymətində də biz həmən ssenarinin təkrarını görəcəyik. Dediyiniz kimi, traderlərdə Birləşmiş Ştatların neft ehtiyatlarla bağlı göstəriciləri yayımlamasını gözləyirlər. Çərşənbə günü saat 19:30-da açıqlanacaq. İstəyərdim ki, əlvan metallar bazarından da danışaq. Xüsusilə də qızıl da dəyər qazanmaqda davam edir. Sizcə burada hədd hara qədər gedəcək? Qızılın qiymətində ümumi, yəni dekabrın 1-də aldığımız texniki göstərişlərə görə, yəni qızılın qiymətində deməli ümumi trend, yəni qlobal trend aşağıdır. Yəni qızılın qiyməti aşağı istiqamətdə yönəlib. Bu artıq 14 aydır. Yəni aylıq zaman intervalında biz görürük. Hal-hazırdakı artım, fikir verin. Bu artıma baxsaq, bu artıma baxsaq və hardan düşüb və hara qalxıb. Yəni 1880-lərdən təxminən hal-hazırda qiymət deməli, $100-a yaxın bir hərəkət edib aşağı. Ona görə hal-hazır ki, qızılın qiymətində olan artımlar çox qısa müddətli, korrektiv şəkildə yəni, baş verir. Ola bilsin ki, qızılın qiymətində müəyyən qədər yenə artımlarının şahidi olduq. 1820-lərə qədər, 40-lara qədər belə bir artımları görə bilərik. Amma investorlar, yəni burada investor başqa bir investor deməli, strategiyası var, bir də var spekulant. Yəni, spekulativ əməliyyatdan həyata keçirilməsi strategiyası. Yəni, investisiya baxımından qızılın qiyməti dollara bağlı olduğuna görə biz gələcəkdə dolların möhkəmlənməsini görəcəyik. Yəqin ki, gələn həftənin ikinci, üçüncü günü Federal Rezerv Sistemi iclası olacaq və orada Şahin xarakterli, yəni yəqin ki, belə bir məlumatları, bəyanatları gözləyəcəklər, yəni traderlar, bazar iştirakçıları. Ona görə ümumiyyətlə trend belə götürəndə dolların güclənmə trendi davam etdiyicə qızıl təzyiq altında olacaq. Negativ, yəni düşüş trendində olacaq. Mütəmadi olaraq, sistematik olaraq əlbəttə korrektiv hərəkətlərin baş verməsini. Amma yenə də deyirəm, yəni qızılın qiymətində istənilən qalxışdan satış fürsəti kimi istifadə olunmalıdır hal-hazırda. Yəni, bu haqda düşünməlidir potensial bazar iştirakçıları. Azər mən, qısa olaraq istəyərdik valyuta bazarlarına da bir nəzər yetirək. Dollar yüksəlir, avro məzənnəsində enişlər müşahidə edir və xüsusən lirə. Türkiyədə artıq inflyasiya göstəriciləri artır. 16-lara kimi lirənin dəyər itirməsi gözləntisi var. İstəyərdə texniki baxımından bunu da siz izah edəyəsiniz. Dolar lirə cütlüyündə qeyd etdiyimiz kimi artıq bir xeyli müddətdir qeyd edirik. 14 illik trend davam edir. Yəni, ümumiyyətlə, uzun müddətli trendlər hələ yenə də davam edəcək. Müəyyən qədər korrektiv hərəkətlərin bir şahidi oluruq. Hal-hazırda keçən həftələrin, yəni tarixi maksimumlar, belə deyək, 13.86, 13.87 maksimumlarının bir də testi nəticəsində 14.50-yə qədər hal-hazırda biz hədəfləri gözləyirik. Amma belə qlobal götürəndə, yəni korreksiyalarda nəzərə alsaq, yaxın hədəfimiz bizim 14.50 dollar 50 cent, $15-dır hal-hazırda. Qiymət bu hədəflərə çatandan sonra, yəni biz korreksiyaya baxmalıyıq. Yəni elə bir dərin korreksiya ola bilər ki, qiymət güclü bir eniş edə bilər, yəni korrektiv şəkildə. Ondan sonra 16-ya gedə bilər, məsələn 15-lərin üzərinə. Amma belə ümumiyyətlə bu konfigurasiya, yəni qrafik cəhətdən texniki analizə baxsaq və nəzərə alsaq ki, dolların güclənməsi digər valyutalara görə də baş verəcək, yəni bu trendlər qüvvədədir və indidən dollar lirə cütlüyü 14.5 istiqamətində hərəkət edirsə və nəzərə alsaq ki, avro dollar, funt dollar cütlüklərində daha aşağı göstəricilər ola bilər. O zaman biz nəinki 16, hətta 16, 17, 18 də görə bilərik. Yəni istiqamət, ümumiyyətlə qlobal istiqamət budur, bunlardır. Hər hansı bir dönüş kombinasiyası bazarda yoxdur. Ona görə istənilən düşüşdən bazar iştirakçıları alış deməli, yəni lirənin satışı, yəni dolların alışına üstünlük verməlidir. Çünki hələ bu yaxın həftələrdə minimum yaxın həftələrdə, aylarda, mən keçən dəfə demişdim, may ayına qədər hətta, yəni minimum bu davam etməlidir.